Football Press TV'nin virtual dedektifi fəaliyyətini davam etdirir. Bu sayımızda AFFA'nın rəsmi saytının fəaliyyətini araşdırmışıq. Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının saytına nəzər saldıqda ilk olaraq bir kosmetik problem gözümüzə sataşır. Gördüyünüz bu boşluq saytın ümumi dizaynına xələl gətirir. Bu isə son videonu və ya başqa bir detalı əlavə eləmək olardı. Saytda xəbər yenilənməsində müntəzəmlik və intensivlik hiss olunur. Diqqət çəkən məqam isə şriftlərin çox kiçik olmasıdır. Yığma məğlub olduğu halda isə saytda sükut çökür. Sanki rəsmi saytın işi məğlubiyyətləri gizlətməkdir. Bu hal özünü 17 yaşlı qızlar arasındakı dünya çempionatı zamanı daha çox göstərmişdi. Saytın bölmələrində demək olar ki, hər şey qaydasındadır. AFFA TV bölməsi isə işləmir. Bir müddət Livestream portalı vasitəsilə bəzi oyunlar tamaşaçılara təqdim edildi. Limit olması səbəbiylə bəzi qarşılaşmaları cəmi 50 nəfər izləyə bilərdi. İndi isə bu bölmə tamamilə ləğv olunub. Saytda video portal da fəaliyyət göstərir. Əsas yığma oyunlarının icmalları vaxtında təqdim edilsə də, digər seçmələrin və turnirlərin videolarının təqdimatında problemlər var. 17 yaşlı qızların dünya çempionatı da göstərdi ki, AFFA rəsmi saytı tədbirin işıqlandırılmasını peşəkar formada eləyə bilmir. Gecikmə, müntəzəmliyin olmaması bunu açıq-aydın göstərirdi. AFFA'nın rəsmi YouTube kanalında da eyni videoların olması səbəbiylə bundan ayrıca danışmağa ehtiyac yoxdur. AFFA rəsmi formada heç bir sosial şəbəkədə təmsil olunmur. Virtual dedektiv araşdırmasını sona çatdırdı. Aşkarladığımız nöqsan və problemlər kifayət qədər ciddidir və buna görə ölkənin Ali Futbol Qurumunun rəsmi saytı bizdən 10 ballıq sistemdə cəmi 4 bal alır. Sonda səbəblər haqqında onu qeyd eləyək ki, nə klublar, nə AFFA, nə də PFL mətbuat xidmətinə diqqət yetirir. Əməkdaşların sayının azlığı və bu sahəyə diqqətin və saytın ayrılmaması belə səhvlərə və qeyri-peşəkarlığa yol açır.